Maçdağa Buzovna yolunda, Buzovna qəsəbəsinin giriş hissəsində, mərkəzi yoldan 50 metr məsafədə 2,7 sot torpaq sahəsində kubcalı 4 otaq həyət evi satılır. Qoşadaş inşa olunub, kommunal və kombi xətləri çəkilib, qarşısında eyvanı da var, iki tərəfdən də zirzəmisinə giriş var. Həyətə girişdə sol tərəfdə sanitar qovşağı və manqalı da var. Ağac və güllər də əkilib. Şanı mağazasına yaxın məsafədə yerləşir. Sənəd də qeyd etdiyim kimi kubcadır. Bura eyvanı, daxil olaq evə. Dəhliz yerüstü poldur. Tavan hündürlüyü 3,10-dur. Solda mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarlar da quraşdırılıb və girişdə sağda isə qonaq otağı. 2,7 sotdan inşa olunub, sənəd kubcadır, 4 otaqdan ibarətdir. Qiymət 125 min manat. Qiyməti yenidən qeyd edim, 125 min manat. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz.